Rusiya-Ukrayna müharibəsinin 50-ci günündə döyüşlər səngimək bilmir. Birleşmiş Ştatlar müttəfiqinə kömək məqsədi ilə yardım paketini təsdiqləyib. Prezident Joe Biden Ukraynalı liderlə bir sıra məsələləri müzakirə ediblər. Biden'in genosid adlandırdığı prosesi əlaqədar Rusiyaya tətbiq edilən sanksiyada sərtləşdirilir. Birleşmiş Ştatlar Prezidenti Joe Biden Ukrayna'ya 800 milyon dolar değerində yeni yardım paketini təsdiqləyib. Pentagonun sözçüsü John Kirby son partiyaya yardımın Rusiya qüvvələrinin təcavüzünün Ukraynanın şərqinə çevrildiyi bir vaxtda Kiyevin döyüşlərdəki ehtiyaclarını ödəməyə hesablandığını diqqətə çatdırıb. Qeyd edib ki, ölkəsi münaqişənin davam etdiyi müddətdə əlavə silah və resurslar göndərmək üçün müttəfiqləri ilə çalışmağa davam edəcək. Bütün bunların hamısı Ukraynaya hazırda apardığı, yaxın günlərdə və həftələrlə aparacağı mübarizədə kömək etmək üçün nəzərdə tutulub. Birləşmiş Ştatlar Biden administrasiyası hakimiyyətə gəldikdən sonra Ukraynaya 3,2 milyard dollardan çox təhlükəsizlik yardımı ayırıb. Ukrayna çoxlu itkilər verib, nə qədər şəhərə ziyan dəyib. Milyonlarla Ukraynalı indi öz ölkələrinin daxilində və xaricində qaçqın vəziyyətinə düşüb. Bu, onların layiq olmadığı və istəmədikləri müharibə idi. Rusiyanın, xüsusən də cənab Putinin masada diplomatik variantları olduğu halda, Ukraynanı işğal etməsi üçün heç bir səbəb yox idi. Yardıma görə rəsmi Vaşinqtona təşəkkür edən Ukrayna Prezidenti Volodymyr Zelenski, Prezident Joe Biden'dən aralarında baş tutan telefon danışığının da detallarını bölüşüb. Bildirib ki, silah tədarükü, Rusiyaya qarşı daha sərt sanksiyalar və Ukraynada hərbi cinayətlər törədən Rus əsgərlərinin məsuliyyətə cəlb olunması məsələsi müzakirə edilib. Joe Biden'lə müharibə cinayətləri törətmiş bütün Rusiyalı hərbiçilərin və komandirlərin mühakimə olunmasının zəruriliyi və bu istiqamətdə beynəlxalq əməkdaşlığı müzakirə etdik. Həmçinin 800 milyon dollarlıq hərbi yardım barədə razılığa gəldik. Əlavə olaraq onu deyim ki, Rusiya qoşunları şərq və cənub istiqamətində fəallaşıb. Onlar itkilərinin qisasını almağa çalışırlar. Raket, bomba və artilleri hücumlarını davam etdirirlər. Yeni texnika kərvanları müşahidə olunur. Donetsk və Lugansk vilayətlərinin bəzi ərazilərində qondarma səfərbərliyə əlavə olaraq ölkənin cənubunda müvəqqəti işğal olunmuş ərazilərdən sakinlər cəlb etməyə çalışırlar. Bu arada Ağ Evin mətbuat katibi Cem Psaki Birləşmiş Ştatlar Prezidentinin Ukraynada baş verənləri genosid adlandırmasını dəstəkləyib. Bildirib ki, Prezident sadəcə orada baş verənləri izah edib. Qeyd edək ki, Joe Biden Rusiya Prezidenti Vladimir Putinin Ukraynalıların varlığını yer üzündən silməyə çalışdığını bildirmişdi. Biz qəddarlığın gündən günə artdığını görürük, çünki daha çox əraziyə çıxış əldə etmişik. Ukraynada baş verənlərlə bağlı daha çox kəşfiyyat məlumatımız var. Prezident hamımızın gördüyü vəhşiliklər barədə danışırdı. Əlbəttə, bununla bağlı hüquqi proseslər başlanılacaq. O, Birləşmiş Ştatların prezidenti və azad dünyanın lideridir. Onun istədiyi vaxt öz fikirlərini bildirmək icazəsi var. Hazırda Ukraynada ateşkəs mümkün deyil. Bu sözləri BMT-nin baş katibi Antonio Guterres deyib. O, humanitar dəhlizlər və mülki şəxslərin təxliyəsi ilə bağlı Rusiyaya bir sıra təkliflər verdiklərini və cavab gözlədiklərini bildirib. Onun sözlərinə görə Birləşmiş Millətlər Təşkilatı Rusiyanın Ukraynadakı mülki əhaliyə verdiyi zərəri minimuma endirməyə çalışır. Martin Griffith went to Moscow and Kiev. BMT-nin humanitar məsələlər üzrə rəhbəri Martin Griffiths Moskva və Kiyevi ziyarət edib. Müşahidələrə əsasən, deməliyəm ki, atəşkəs indiki halda real görünmür. Lakin nümayəndələrimiz bir sıra təkliflər irəli sürüb. İndi də bununla bağlı Rusiya Federasiyasından cavab gözləyirik. Dəhlizlərin açılması, humanitar yardım, evakuasiya və digər vacib tədbirlərin icrası üzərində işləyirik. Sülh danışıqlarını sürətləndirməyi hədəfləyirik. Ümitsizliyə ehtiyacı yoxdur. Xatırlatmaq istəyərdim ki, biz Pasxa ərəfəsindəyik və bu dövr yenidən canlanmanı simvolizə edir.
Yeri gelmişken Avstraliya Rusya'ya məxsus 14 şirkət və təşkilata sanksiya tətbiq edib. Həmin şirkətlər sırasında yanacaq və enerji sahəsinin təmsilçiləri Gazprom, Gazprom Neft və Transneft, avtomobil istehsalçısı Kamaz, o cümlədən Alrosa, Rus Elektronik, Rostelekom, Rus Hidroda yer alıb. Avstraliya indiyədək 500-dən çox Rusiya və Belarus vətəndaşına, o cümlədən hər iki ölkənin liderinə sanksiyalar tətbiq edib. Bundan başqa Rusiya silah və komponentlərin, neft və qaz istehsalı üçün xammal və texnikanın ixracına qadağa qoyulub. İqtisadi sanksiyalar bu ölkədən idxal olunan məhsulları da məhdudlaşdırıb.